Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Bugün Nazirlər Kabineti yanında operativ qərargahın növbəti brifingi keçirilir. Brifingdə Prezidentin köməkçisi Şamar Mövsümov və Təbibin Şöbə Müdürü Yaqud Qarayev iştirak ediblər. Brifing zamanı operativ qərargah bir neçə qadağanın aradan götürülməsi barədə jurnalistlərə məlumat verib. Belə ki, may ayının 31-dən etibarən Bakı Metropolitinin fəaliyyətini bərpa edəcək. Eyni zamanda rayonlara avtobusların gediş-gəlişi bərpa olunacaq. Bununla yanaşı, ayın 31-dən etibarən Azərbaycanda açıq havada tibbi maskadan istifadə də ləğv olunacaq. İyun ayının 10-dan etibarən isə mollar, iri ticarət mərkəzləri, İdman zalları, çimərliklər, sağlamlıq mərkəzləri fəaliyyətlərini bərpa edəcəklər. Şahmar Mövsümov eyni zamanda Azərbaycanda koronavirus pasportunun tətbiq olunacağı barəsində də jurnalistlərə məlumat verib. Belə ki, o deyib ki, 2 doza vurulanlara vaksin sertifikatı veriləcək. Digər sertifikat isə immunitet sertifikatıdır. Bu, xəstələnib və sağalan insanlara veriləcək. İki sertifikatın hər ikisi COVID pasportu adlandırılacaq. Bütün olaraq bunların hər hansı birinə malik olanlar idman sağlamlıq obyektlərinin xidmətindən istifadə edə biləcəklər. Prezidentin köməkçisi əlavə edib ki, gələcəkdə bu yanaşmanın toylara tətbiqi də planlaşdırılır. Konsert, teatr və şənlik xidmətlərindən istifadə etmək istəyənlərə də COVID pasportu təqdim olunacaq. Bu, beləliklə, COVID pasport ya vaksinasiya sertifikatı və ya immunitet sertifikatı, hər ikisi birlikdə COVID pasportu adlandırıldıqda, bunların birinin mövcud olması ilə sağlamlıq, idman sağlamlıq obyektlərinə girişə imkan veriləcək. Gürcüstan iyunun 1-dən etibarən quru sərhədlərini açacaq. Bu barədə qərarı ölkənin Dövlət Qurumları Arası Koordinasiya Şurası qəbul edib. Qərar əsasən, quru sərhədlərdən Gürcüstana daxil olan şəxslərdən tam vaksinasiya və ya son 72 saat ərzində aparılan PCR testinin mənfi nəticəsi tələb olunacaq. PCR test arayışı təqdim edən şəxslər 72 saat ərzində öz hesablarına yenidən testdən keçməli olacaqlar. Bununla yanaşı, Gürcüstana gedən ziyarətçilərə sağlamlıq sığortasının olması tövsiyə edilir. Bir neçə gün əvvəl Türkiyədə keçirilən birgə hərbi təlimlər üçün bu ölkəyə uçan və mühərikində yaranmış nasazlıq səbəbindən Giresunun Triboli rayonunda çimərlik əraziyə qəza iniş edən Azərbaycan hərbi vertolyotu bugün səmaya qalxıb. CNN Türk xəbər verir ki, Mi-17 hərbi vertolyotunun təmiri üçün Azərbaycandan ehtiyat hissələr və ixtisaslaşmış mühəndis heyəti göndərilib. Ehtiyat hissə yerinə qoyulduqdan sonra və bütün yoxlamalar başa çatdıqdan sonra heyət vertolyotu səmaya qaldırıb. Vertolyotda yaranmış nasazlığa və cəhiyyət özü aradan qaldırmağa çalışıb. Bu məqsədlə vertolyot çimərlikdən sahil yolu kənarındakı əraziyə aparılıb. Ətraf təhlükəsizlik hasarı ilə hasarlanan polis və jandarma vertolyota keşik çəkiblər. Bir gün sonra heyət təmir işlərini başa vurduqdan sonra vertolyotu havaya qaldırıb. Amma texnika 5 dəqiqəyə yaxın havada dövrə vurduqdan sonra yenidən mühərrikdə problem yaranıb və ikinci dəfə qəza iniş ediblər. Bu dəfə isə Azərbaycandan ehtiyat hissə göndərilməsini gözləmək lazım gəlir. Nihayət, dünən təmir işləri başa çatıb və Azərbaycan Hərbi Hava Qüvvələrinin pilotlarını vertolyotun 6 nəfərlik heyət üzvünün bir neçə gündür ki, ərazidə mühafizə tədbirləri həyata keçirən jandarma və polis əməkdaşları yola salıblar. Vertolyot yanacaq götürmək üçün ordaya, oradan isə Amasyadakı Mirfizon Hərbi Hava Bazasına uçub. Türk ordusu hərbi təlimlərə başlayır. Təlimlər mayın 25-dən iyunun 6-sına qədər keçiriləcək. Türkiyə Milli Müdafiə Nazirliyinə verilən məlumata görə Dəniz Canavarı 2021 adlandırılan təlimlər Egey və Şərqi Aralıq dənizində keçiriləcək. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Avstriyaya işgüzar səfərə gedib. Səfər çərçivəsində o, bugün ATƏT-in baş katibi Helga Schmid ilə görüşüb. Xarici İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, görüş zamanı nazir Azərbaycanın ATƏT ilə əməkdaşlığa önəm verdiyini deyib. Nazir 10 noyabr 2020-ci il tarixli üçtərəfli bəyanatın imzalanması ilə 30 il davam edən münaqişəyə son qoyduğunu diqqətə çatdırıb və bəyanatın hər iki ölkənin suverenliyi, ərazi bütövlüyü və
beynəlxalq səviyyədə tanınmış sərhədlərinin toxunulmazlığına hörmət əsasında Ermənistan və Azərbaycan arasında münasibətlərin normallaşdırılması üçün geniş imkanlar yarandığını deyib. Görüş zamanı həmçinin üç tərəfli bəyanatlardan irəli gələn bir sıra məsələlər müzakirə edilib. Xüsusilə regional nəqliyyat bağlantılarının açılmasının Ermənistan da daxil olmaqla bütün region dövlətləri üçün yeni imkanlar açdığı və Ermənistan üçün iqtisadi əməkdaşlıq və inkişafdan yararlanmaq imkanının yarandığı bildirilib. Tərəflər eyni zamanda münaqişə sonrası bölgədə yaranan yeni vəziyyət, regionda baş verən proseslər, üç tərəfli bəyanatların icrası istiqamətində həyata keçirilən tədbirlər, ATƏT ilə əməkdaşlıq məsələləri, azad edilmiş ərazilərdə bərpa, yenidən qurma və reinteqrasiya prosesləri barədə fikir mübadiləsi aparıblar. Ermənistan parlamentinin Mənim Addımım fraksiyasının deputatı Vali Qalumyan erməni mətbuatına maraqlı açıqlamalar verib. Yerli mətbuata verdiyi açıqlamada deputat Azərbaycan-Ermənistan arasında olan sərhəd problemlərindən danışıb. O, müsahibəsində Azərbaycanın haqlı olmasına ihan vurub. Deputat deyib ki, Tavuş bölgəsində Ermənistanın nəzarəti altında olan Azərbaycan torpaqları var. Vali Qalumyana görə Tavuşdakı Barxudarlu, Sofulu, Xremlu və Voskipar adlı kəndlər xəritədə Azərbaycan ərazisi kimi qeyd olunub. Deputatın bu açıqlaması Ermənistanda böyük səs-küyə səbəb olub və etirazlarla qarşılanıb, hətta onu satqın belə adlandırıblar. Nikol Paşinyanın oğlu Aşot Paşinyan yenidən erməni mətbuatının gündəmindədir. Onu bu dəfə gündəm edən 1200 nəfər əskərin ölməsidir. Erməni telekanallarının birinə qonaq olan Artur Avazyan adlı könüllü döyüşçü deyib ki, 2-ci Qarabağ müharibəsi zamanı xeyli sayda əskər məhz Aşot Paşinyana görə məhv olub. O deyib ki, Paşinyanın oğlunu Cəbrayıldan çıxarmaq üçün İcan alayından 1200 nəfər ölüb. Stat, Paşinyanın oğlunu Cəbrayıldan çıxarmaq üçün İcan alayından 1200 nəfər öldü. Bu xəyanətdir. Bu insanlar döyüşlərə zirehli maşınlar olmadan, hava hücumundan müdafiə sistemləri qurulmadan göndərildilər, qırğının qabağına verildilər. Statın sonu. Xatırladaq ki, Nikol Paşinyan oğlu Aşot Paşinyanın 2-ci Qarabağ müharibəsi zamanı siravi əskərlərlə birgə döyüşdüyünü demişdi. Erməni cəmiyyətində bu böyük narazılığa səbəb olmuşdu. Paşinyanın bu açıqlamasından sonra bir çox ictimai siyasi xadimlər Aşotun döyüş bölgəsində olmadığını, yayılan xəbərlərin şou xarakteri daşıdığını demişdi. Dünyanı yeni ölümcül virus təhlükəsi gözləyir. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Ghebreyesus bildirib. O deyib ki, dünya pandemiya təhlükəsi ilə sonuncu dəfə qarşılaşmır. Təkamül dəyərlərinə görə yeni virus əmələ gələcək, potensial olaraq indiki virusla müqayisədə daha yoluxucu və daha ölümcül olacaq. Və sonda havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə may ayının 26-sında Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, arabir tutulacaq, gecə və səhər bəzi yerlərdə yağış yağacaq, arabir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 15-18 dərəcə, gündüz 22-26 dərəcə isti olacaq, Bakıda gecə 16-18, gündüz 24-26 dərəcə olacaq. Atmosfer təzyiqi 757 mm civə sütunundan 760 mm civə sütununa dək yüksələcək. Nisbi rütubət gecə 80-90, gündüz 65-75% təşkil edəcək. May 26-sında Azərbaycanın rayonlarında da şimşək çağacaq, arabir yağış yağacaq, ayrı-ayrı yerlərdə intensiv olacaq, dolu düşəcəyi gözlənilir. Səhər bəzi yerlərdə duman olacaq, qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 14-19, gündüz 24-29, dağlarda gecə 5-10, gündüz 13-18 dərəcə isti olacaq. Tibbi metroloji proqnoza gəlincə isə Abşeron yarımadasında arabir güclənən xəzri küləyinin əsəcəyi gözlənilir ki, bu da meteohəssas insanlar üçün əsasən əlverişlidir. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.